Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. 2022-ci ildə İrandan Avropa Birliyinə sığınacaq üçün müraciətlərin sayı əvvəlkilərinə müqayisədə 2 dəfə artıb. 2020 və 2021-ci illərdə İranlıların sığınacaq üçün müraciətlərinin sayı 7700 idisə, 2022-ci ildə bu rəqəm 13444-ə çatıb. Ötən il İranın müraciətlərinin yarısına baxılıb və 3000-ə yaxın insan sığınacaq alıb. 2014-cü ildən bəri 155000-ə yaxın İranlı Avropa Birliyinə sığınacaq üçün müraciət edib və onların 1/3 təsdiqlənib, hesabatda qeyd olunub.